Təqdimat mərasimində Quba rayon icra hakimiyyəti aparatı rəsmiləri, Azərbaycan Respublikası Dövlət Şəhərsalma və Arxitektura Komitəsi əməkdaşları, Quba rayon inzibati ərazi dairələrinin nümayəndələri, bələdiyyə sədrləri, hüquq mühafizə orqanı əməkdaşları, rayon ziyalıları və gənclər iştirak edib. Tədbir giriş sözü ilə açan Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev tədbir iştirakçılarını salamlayaraq Dövlət Şəhərsalma və Arxitektura Komitəsi əməkdaşlarını tədbir iştirakçılarına təqdim edib. Daha sonra komitə nümayəndəsi layihə haqqında geniş məlumat verərək bildirib ki, şəhərin yeni baş planının hazırlanması haqqında məsələ 2016-cı ildə qaldırılıb. Şəhərin baş planı sonuncu dəfə 1973-cü ildə hazırlandığından buna böyük ehtiyac olduğu nəzərə alınaraq dərhal planın hazırlanması işlərinə başlanılıb və şəhərin öyrənilməsi üçün Qubaya komitə əməkdaşları ezam olunaraq onlar Quba rayon icra hakimiyyətinin memarlıq və tikinti şöbəsinin əməkdaşları ilə birgə araşdırmalar aparıblar. Həmçinin vurğulanıb ki, Quba şəhərinin baş planının əsas strateji məqsədi təbii iqlim şəraitini qoruyub inkişaf etdirməklə yeni şəhər mühitinin yaradılmasıdır. Şəhərin yeni baş planı gələcəkdə salınacaq mikrorayon və məhəllələrin istirahət və turizm mərkəzlərinin tikintisi üçün əsas sənəd olacaq. Biz qərara aldıq ki, Quba şəhərində ağır sənayeyə üstünlük verilmişdir. Zaten burada olmamışdı. Amma yerli sənayeyə təbii ki üstünlük verdik burada. Məskunlaşma üçün biz xüsusən seçdik ki, artıq formalaşmaqda olan Quba şəhərinin giriş hissəsində məskunlaşmış, artıq formalaşmış inzibati işgüzar mərkəzinin formalaşmasına biz daha çox üstünlük vermişik. Biz Qudyal çayının sahil bərkitmə işlərinə üstünlük vermişik layihədə. Qudyal çayı sahili boyunca Quba şəhərinin əslində şəhəri boyunca rekreasiya ərazisinin, rekreasiya termini belə bir termin deyir ki, burada sırf şəhər əhalisinin istirahəti, gələn qonaqlarımızın burada sənərəli gəzintisinin təşkil olunması üçün yaşıl bir ərazidir. Və biz bu ərazini çox yüksək qiymətləndirdik. Biz çalışacağız ki, gələcəkdə bu ərazidə tikinti işlərinin aparılmasına hətta yol verilməsi. Sadəcə park xarakterli tikintilər aparılsın. Komitə rəsmisinin çıxışından sonra şəhərin baş planının təqdimatı olub. Təqdimat zamanı diqqətə çatdırılıb ki, plana əsasən Qudyal çayının sahil yanı ərazisi bütünlüyüdə rekreasiya zonası kimi qeyd olunub və bu ərazidə rayonun turizm potensialı nəzərə alınaraq istirahət mərkəzlərinin, parkların salınması nəzərdə tutulub. Eyni zamanda rayonda şəhər stadionuna ehtiyacın olduğu nəzərə alınaraq yeni stadionun tikintisi üçün ərazidə qeyd olunub. İkinci çizgisi, ən əsas çizgi sayılımız Quba şəhərinin baş plan layihəsidir. Bu baş plan layihəsində biz gördüyünüz kimi Quba şəhərinin mövcud sərhədlərə daxilindən kənara çıxaraq 72 hektar ərazi, gördüyünüz o xaric mümrəkdə olan hissə, yəni 72 hektarlıq bir ərazini biz kənd təsərrüfatı təyinatlı torpaqlar olsa da biz bunun razılığını almışıq və Quba şəhərinin baş plan layihəsini əlavə etmişik. Şəhərin baş planının təqdimatından sonra layihə ətrafında müzakirələr aparılıb. Təkliflər dinlənilib, tədbir iştirakçılarını maraqlandıran suallar cavablandırılıb. Mənim bir təklifim var Cənub Bakı. Şəhərin 25-ci məhəlləsində müəyyən bir ərazi boş sahə var bələdiyyə məhsus. Bu istehsal müəssisəsinin şərq hissəsində. Həmin istehsal müəssisəsi 1986-84-cü illərdə, 84-86-cı illərdə tikilən müəssisədir. Yalnız 3-4 il fəaliyyət göstərib, 90-cı ildən bu yana indiyə kimi də işləmir. Hal-hazırda da işləmir. Və mən bilən, baş planda da həmin burada olan müəssisələrin köçürülməsi nəzərdə tutulur. Mən təklif edərdim ki, həmin istehsal müəssisəsinin şərq hissəsində olan 5 ərazi çox mərtəbəli binaların tikintisi üçün ayrılsın. Bu da şəhərin baş planında nəzərdə tutulsun. Çünki həmin ərazidə bir 5 mərtəbəli bina tikilir. Burada ticarət obyektləri, müxtəlif qərb hissəsində yaşayış sahələri var. Bu hissənin ayrılması və baş planda nəzərdə tutulmasını təklif edərdim. Daha sonra Quba rayon icra hakimiyyəti aparatının memarlıq və tikinti şöbəsinin əməkdaşları çıxış edərək diqqətə çatdırıblar ki, Qubanın ilk şəhər planı 1835, daha sonra isə 1854-cü ildə hazırlanıb. Bundan sonra sonuncu dəfə Quba şəhərinin baş planı 1973-cü ildə hazırlanıb və uzun illər keçdikdən sonra hazırda Qubanın baş planı hazırlanaraq öz təsdiqini gözləyir.
Plan ilk rəsmi baş planı 1835-ci ildə təsadüf edir, hansı ki, o vaxt Rus mühəndisləri tərəfindən bu baş plan tərtib olunmuşdur və ondan sonra ikinci dəfə hazırlanan 1854-cü ildə tam rəsmi bir sənət kimi meydana çıxarılmışdır. Deməli, o vaxtda Qubanın baş planında nəzərdə tutulan perspektiv planında Qubanın hal-hazırda yuxarı mərhələləri hesab olunan 5-ci, 6-cı, 8-ci, təxminən 16-cı məhəlləsinə qədər olan ərazilərə əhatə edir və burada məhəllələr, küçələr hamısı kvadrat şəklində formalaşmışdır. Amma ondan sonra Qubanın növbəti baş planı təsadüf elədi 1973-cü ilə, o vaxt Azər Dövlət Layihə, Dövlət Baş Layihə İnstitutu tərəfindən hazırlandı və həmin baş planın dönəmi bildiyimiz kimi 20 illik bir dönəmdir perspektiv inkişaf dönəmi. Lakin növbəti ölkədə gedən müəyyən böhran vəziyyət, müəyyən səbəblərə görə bu növbəti baş planın hazırlanması 45 ilə qədər sürdü və 2016-cı ildə Şəhərsalma və Arxitektura Komitəsinin sifarişi ilə Azər Memar Layihə Dövlət Baş Layihə İnstitutu tərəfindən Quba şəhərinin baş planının hazırlanmasına start verildi və həmin baş planın hazırlanması dönəmində ilkin ərazilərə gedib baxılması və müəyyən ilkin rəylərin, təkliflərin formalaşması, həmçinin müəyyən idarə təşkilatlarda, müəyyən sənədlərin yığılmasında biz həmin insun müvafiq işçilərlə bərabər bir yerdə işlədik. Həmin dönəmdə həm ərazilərdən, həm icra hakimiyyətində sənədlərin yığılmasında, həmçinin əhali tərəfindən baş planın ilkin təklifinin sorğusunun keçirilməsini təmin elədik. Çıxışlardan sonra şəhərin baş planının bəyənilməsi üçün tədbir iştirakçılarının iştirakı ilə səs vermə keçirilib və layihə yekdilliyi ilə qəbul olunub. Onu da qeyd edək ki, Quba şəhərinin baş planı artıq ictimai müzakirəyə çıxarıldığından təsdiq olunması üçün Nazirlər Kabinetinə təqdim olunacaq.